Tarixi Şuşa bəyannaməsi Azərbaycanın 30 illik müstəqillik dövründə imzalanan ən önəmli sənədlərdən biridir. Bununla da Azərbaycan-Türkiyə qardaşlığı bir daha sübuta yetirilmiş oldu. Bu fikirlər tarixçi Nəsiman Yaqubluya məxsusdur. O hesab edir ki, bu bəyannamə həm də region ölkələri üçün bir şansdır. Biz bu müqaviləni imzalanmaqla əsası 1918-ci ildə qoyulan, yəni iyun ayının 4-də Batum müqaviləsinin imzalanması ilə qoyulan Azərbaycan və Türkiyə dövlətləri arasında münasibətin yeni bir mərhələsinə daxil oluruq. Və 1921-ci ildə imzalanan Qars müqaviləsi əsasında Türkiyənin Azərbaycana dəstək göstərməsi və bu bir daha sübut olundu ki, Türkiyə dövləti də bu ənənəni davam etdirməkdədir. Şuşa bəyannaməsinin ən üstün cəhəti ondan ibarətdir ki, bizim üçün narahatçılıq doğuran təhlükəsizlik məsələsi həll edildi. Yəni bu bir daha sübut etdi ki, Azərbaycan dövlətinin Türkiyə dövləti ilə münasibətləri yalnız mədəni-kültürel münasibətlər çərçivəsində məhdudlaşmır, yalnız iqtisadi sahədə məhdudlaşmır, həm də hərbi və təhlükəsizlik sahəsində öz fəaliyyətini genişləndirir. Çünki bu müddialarda o məqamlara toxunulub ki, hər iki dövlətin təhlükəsizlik məsələsi ilə bağlı hər iki dövlət məsləhətləşmələr aparır. Hər hansı bir dövlətin ərazisinə müəyyən təhdidlər olunursa, BMT nizamnaməsi çərçivəsində ona müdaxilə olunur. Xatırladaq ki, iyunun 15-i məhz Qurtuluş günündə imzalanan Şuşa bəyannaməsi Türkiyə və Azərbaycan arasında imzalanan ən önəmli sənədlərdən biri kimi tarixə keçdi.